Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. Nigaran qalma. Get buradan. Kimlə danışırsan? Görmürsən kimlə danışıram. Eşitmirsən? Deyəsən qulaqların xarab olub. Görmürsən kimlə danışıram, eşitmirsən? Yox, sən gəlmişdi, telefonla danışırdın. Nə telefon? Evdəkilə danışırdım. Deyir, televizora bax. Nə deyəmsən? Gəl sən də bax. Deyir, televizora bax. Hə. Maraqlı deyil. Yaxşı, get, sağ ol. Deyəsən, getdi, hə? Getdi. Çingiz,
İstəsən biz də gedək gəzməyə, hə? Yo. Birazdan gedərik. Yaxşı. Birazdan onda gedərik. Mənə inanırsan. Hə, ana, inanıram. Şükür sənə, İlahi. Axırki qızım mənə iləndi. Şükür sənə. Sənə qurban olum. Mən həmişə sənin yanındayım. Mən heç vaxt qoymaram ki, sən tək qalasam. Kaş ki, ilkin də mənə inanarsın. İnanacaq, ilkin inanacaq. Biz sübut eləmək üçün əlimizdən gələn hər şeyi eləyəcəyik ki, ilkin də inansın. Yəni o gün gələcək. Əlbəttə gələcək. Əsas odur ki, sən bizim yanımızdasan. Mən onun dediyi kimi adam olmamışam. Canını qutarmaq istəyirdim, onun əziyyətlərinə dözə bilmirdim. Ona görə də gözü yumulu ona inandım. O da kim elə? Alçaqlıq elədi. Mən bilirəm ki, sən onun dediyi kim olmamısan. Əsas odur ki, siz mənə inanırsınız. Sağ ol, qızım. Sən itirdiyin hər şeyi geri qaytaracaqsan. Görüşdüyün adamda mən bilməliyəm. Şəxsi məsələ idi. Məncə qarışmasan yaxşı olar. Sizi bir yerdə gördüm. Baharla bir yerdə idiniz. Yaman əylənirdiniz. Düzdür. Yanımda bir qız var idi. Amma onun sənə heç bir dəxli yoxdur. O ki qaldı Bahara, cəmadın qızının adını çəkməm. Deməli, gizli saxlayırsınız? Ayla, nəyəsə gizli saxlayıramsa, deməli, gizli də qalmalıdır. Oğuz, sən mənə söz vermişdin. Sözünün üstə durmadın. Bahara görə Tomristan ayrıldın, hə? Səncə ilkin bilsə nə olacaq? Onu mən fikirləşərəm. Hamını idarə etmək çətin deyin sənə. Məni yaxşı tanıyırsan. Elə sən də məni yaxşı tanıyırsan, sən deyən olmayacaq, əl çək bizdən. Ofiya, Rəşiddən bir xəbər var. Qızım, deyən görüm, nə olub sənə? Niyə ağlayırsan? Mən bilmirəm, o haradadır, indi nə indir, heç nə bilmirəm. Bax, ağ eləyib, sən öz keyfindən eləməmsən ki, ailəmiz üçün eləmişsən də. Ağlama. Şəfiqə,
alakalı olduğunu başa düşmürüm. Beni bağışlamayacak. Gelet eliyir başa düşünür. Eybi yok kızım. Ben onu başa salarım. Yaxşı. Sen başa sal onu. Bana kulağı asmak istemedi. Belki sana kulağı asar. Bilsin ki ben ona göre eledim bunu. Can, yaxşı kız. Yaxşı. Yine birleşmişsiniz. Kimin evi yıkılır? Nazim, Reşit eve gelmeyip. Öğrenip bilip ki o Feri hekime yalan danışıp. Ben bu uşaqların biri problemin düz yoluyla həll eləmir. Yaxşı, ben onunla danışarım. Ata. Ana, bilirsin ne olub? Ne olub? Bilmirəm, nəsə təzə xəbər var, amma mənə də demir. Xəstəxanaya getmişdim, həkimlə danışdım. Təyinəyə getmişsən, xəbər eləyidin. Nə bilim, Rəşidə zəng vurdum, cavab vermədi, mən də özüm tək getdim. Hı, nə oldu? Həkim nə dedi? Oğlum, həkim nəsə dedi? Hə, əməliyyat gününü seçdik. Sabah olacaq. Ne yapıyoruz? Bahar, görüşe gelmirsen gelmirsen. Gelende de bu sefer gelirsen. Ne olur? Bağışı da sen de kanlı karaldıram. İstiyorsanse gedek. Bahar, ben senden kaçmıram. Mene sadece olarak maraqlıdı. Nəsə olub? Heç nə. Dərdimi danışacağım, deyəcəksən ki, bu qız başdan ayağa problemdir. Deyəcəm, bu qız sevincdir, günəşdir. Sadəcə bugün biraz buludlu günəşdir. Nə olur, danış. Anamla atam dalaşıb. Biraz ona görə keyfim yoxdur. Nədir? Balaca uşaq kimi anlamaq istəyirsən? Mən isə təklif edirəm ki, yerləncəyə də yerlənək. Balacalar kimi istədiyin qədər konfet yeyək. Və hətta valideynlərinin dalaşmasında bir haradasa xeyir var. Kimse sənə demeyecek ki, bu kadar konfet yemek olmaz, ziyandır. Kimse sənə demeyecek ki, Bahar, bərk kaçma, yıxlarsan, əzlərsən. Görürsən, müəyyən bir şeylerin öz üstünlüləri var. Kaş mən də kaçıydım, yıxılıydım. Kimse mənə deyirdi ki, kaçma, yıxılarsan, danlıyaydı. Ama ben hiç vakit uşağında bunları yaşamamışam. Tomris, ne emirsən? Hiç iş görürüm. Mesela fikirli görsənirsən. Ha, biraz eləyim. Gerek elə mən soruşum. Mən sən bacınam, məndən dərdləşə bilərsən. Dünən Cavadın dediklərini eşitmədi. Eşitdim. Amma... Aması yoxdur. Cavad düz deyir. Mən soyutdum onu özümdən. Nə bilirsən, dəqiqdir. Bəlkə elə Cavad səhv başa düşüb. Ayla, əminəm. Son vaxtlar ilkin hərəkətlərindən görürdüm ki, o məni sevmir. Ona görə də atası dediyi qızla da evlənəcək. Düşünürəm ki, elə ayrılığı qərarını düz vermişdim.
səbir eləyirsiniz, of elə məni aldadıb. Hər gün gözümün içinə baxa-baxa mənə yalan deyib. Rəşid, özün də bilirsən ki, belə eləmək istəməzdi. İstəməzdi. Bəlkə də ürəyində fikirləşirmiş nə axmaqdır. Yalanlarıma inanır. Gedib həkimlə danışıb. Onu da boyuna qatı. Atamı, anamı, hamı inandırıb ki, Rəşid axmaq yerinə qoyaq. Səni başa düşürəm. Elə bilirsən ki, ən yaxınların səni aldadıb. Ən yaxınlarım məni kürəyimdən vurdu. Adam sevdiyinə inanar. Amma o da mənə yalan deyir. İndi mən neyim, gedim anamın qucağında ağlayım. Bax, o da mənə ağladı. Vaxt lazımdır. Hamınıza vaxt lazımdır. Həm də yəqin nəsə bildikləri bir şey var. Rəşid. Rəşid. Çalışacağım, sizə sübut gətirim. Əgər bacarsam, video çəkəcəm, gətirəcəm sizə, yaxşı. Zümrüt. Şirkətə gedirəm, məsələ lazımdır. Yox. Çingiz, mən səndən bir şey soruşmaq istəyirəm, amma... Amma xaric edirəm, düzündür, yaxşı. Sən dünən deyirdin ki, nəsə səs eşidirsən. Nə səs? Sən dedin axı dünən, dedin ki, nəsə səs eşidirsən. O səslə də danışırdı. Amma mən heç bir səs eşidmirdim. Zümrüt, deyəsən, sən başın xarab olur, ha? Bizdən başa kim var bu evdə? Mən kimdən danışacam? Axı... Yaxşı, mən getdim. Revan bəy, elə mən də sizinlə danışmaq istəyirdim. Həkim, uşağa nə olub? Bilirsiniz ki, vaxtından əvvəl doğum olan uşaqların sağlamlığında problemlər olur. Bəs yaxşı idi axı uşağın vəziyyəti? Vəziyyəti yaxşı deyildi, stabil idi. İndi də nəfəs almağında problem var. Yazıq balam, nə canı var? Hardan tapdı bu xəstəliyi? Narahat olmayana, yaxşı olacaq. Axı, bu körpə canı ilə ağır əməliyyata girəcək. Şəfqə xala, inşallah əməliyyatdan sağ-salama çıxacaq. Hər şey yaxşı olacaq, narahat olmayın. İnşallah. İnşallah. Rəşid din gəlmədi hələ. Mesaj yazmışam ona. Hoş geldin.
Sağ olun. Bu nədir? Ağlayacaqsınız hələ bir. Deyin, gülün, pozitiv olun. Bilirəm, indi həyəcanlısınız, amma yaxşı fikirləşmək lazımdır ki, yaxşı da olsun. Nadir, bənövşə bugündən mənimlə qızımdır. Allah ikinizi də qorusun. Gəlin, bir dənə selfie eləyək. Gəlin, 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 gəlin. Bugündən yadigar qalsın bizə. Gülün də biraz, nə olur? Gülün də. Əməliyyatdan sonra bu şəkili böyütdürüb Bənövşənin otağından asacaq. Yox, yox, onu özüm eləyəcəm. Yaxşı, mənə bağışdın, düşüm aşağı. Bugünkü hesabatlar da bax belə bitdi. Hamısı bitdi. Yox, bir-iki dənəsi qaldı. İşdən çıxandan sonra nə edəcəksən? Çay evə gedəcəm. Atam çağırıb məni, vacib bir məsələ haqqında danışmalıyıq. Nəsə xeyir iş var? Nə xeyir iş? Nə bilim, deyirsən atam çağırıb. Fikirləşdim ki, bəlkə nəsə xeyir iş var. Yox. Başqa bir məsələdir. Yəni, sənə deyə bilməyəcəyim bir məsələdir. O ilə bağlı. İlkin, mən sənə üçün bəyəm yad adama. Yox, yad da ölsən. Sadəcə olaraq, mən o ailə problemlərini kiməsə danışmağa xoşlamıram. Yaxşı. Başa düşürəm sən. Dəqiq başqa məsələ yoxdur. Yox, nə məsələ olacaq? Elə bu məsələni öz yoluna qoysaq, hər şey düzələcək. Hesabatlarım buradadır. Mən gedim. Yaxşı. Deməli, yalanıymış. Xeyir iş məsələsi deyilmiş. Hamız məni aldatdasın. Zəhləm gedir hamımızdan. Zəhləm gedir hamımızdan. Həkim, özünüz də gördünüz ki, boynunu almır. Amma hansı səslə danışır, yəni... Səs eşidir, danışır, bilmirəm. Bu xəstəliyin əlamətlərindən biridir. Eşidirlər. Hətta gözünə insan da görünə bilər. Onda o insan görürsə, deməli, vəziyyəti ağırlaşıb, həkim? Danışıqlarınızdan görürəm. Xəstəlik ağırlaşır. Həkim, qurban olun, nə olar, nəsə eləyin, nəsə bir dərman yazın. Bilmirəm, nəsə eləyin, xahiş eləyirəm. Zülün xan, mən sizi başa düşürəm. Amma müayinəsiz, heç nə. Nə heç nə, siz həkimsiz. O da xəstədir. Siz hər şey eləyə bilərsiniz. Qurbanım, onu olar, kömək eləyin, yalvaram, xahiş eləyirəm sizdən. Nəsə eləyin. Sən yemirsən? İstəmirəm. Niyə? O qadına görə üzü gözü turşudursan mənim üçün? Sən o qadın dediyin mənim anamdır. Bahar. Bəsdir. Sən də atam kimsən. Bahar, kəs səsmi! Ata, qışqırma da. Elə qışqırmağa bilirsən, heç qulaq asmırsan. Bir dəfə olsun anama qulaq astın. O qadın aldatmağı yaxşı bacarır. Əvvəlcə məni aldatdı, sonra da səni. Anam hər şeyi sübut edəcək.
Necə? O kişini tapıb sübut eləyəcək. Sən nə danışırsan? Niyə bir söz demirsən? Nə deyim? Anam hər şeyi düz deyir. Niyə anama inanmırsan? O qadına inanmaq istəmirəm. Vaxt gələcək o qadına görə sən də utanacaqsan. Siz onu atdığınız şərə görə utanacaqsınız. Bura bax, mən o qadının heç bir sözünə inanmıram. Vaxt gələcək ki, o qadına görə bir gün utanacaqsan. Sən utanacaqsan. Siz utanacaqsınız, utanacaqsınız ki, ona şər atırsınız. Mən heç kimə şər atmıram. Mən nə o qadının dediklərinə, nə o kişinin dediklərinə inanmıram. Hər ikisi mənim üçün eynisi bil... Əlbəttə sağlayacaq. Bizim qızımız, deyə o. Möhkəm qızdır. Gələydə. Həkim, uşaq necədir? Narahat olmayın. Dəvənizin vəziyyəti düzəlir. Gördünüz, mən sizə dedim sağlayacaq. Çox sağ olun. Siz sağ olun. Uşağın inkişafı üçün ana südü çox vacibdir. Amma deyəsən, siz simes vermək istəyirsiniz. Siz narahat olmayın, həkim. Mən gəlinimlə danışaram. Mən onu başa salaram. Yaxşı. Sağ olun. Sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun. Mən işimi görmüşəm, sağ olun. Buyur, Ayla. Oğuz, biz sənə bu məsələnin axırına çıxmalıyıq. Mən dedim axı sənə, mən bu məsələdə daha yoxam. El eləmə ki, sənlə başqa cür danışım da. Nə eləyəcəksən? Mən eləməyəcəm, sən eləyəcəksən. Yaxşı, dediklərini eləməsəm, onda nə eləyəcəksən? Dediklərimi eləməsən, əvvəllər nə inədiyi sevgilivə deyəcəm. Çox sağ ol, qardaşım. Elə vaxtında kömək elədin ki... Yo, yo, yo. Sənə nə deyini heç kim eləməzdi. Mən buna imkan verməzdim. Ata! Kimdən danışırsan? O kişi ilə danışırsan? Nə danışırsan, qızım? O kişidir. Sən anama şər atırsan. Bilirəm, bilirəm, həkim. Çox sağ olun. Siz gənc bir ailəni xilas eləyəcəksiniz. Hər şeyə görə çox sağ olun. Gəldi. Xoş gəlmişsən, həyatım. Çox sağ ol. Bir dənə çay ver. Üstündən yanaram. Bu kimdir? Nadir, yaxşıyam. Qulaq as, xəstəxanadayıq. Bəlkə elə həkimə deyim, sənə də baxsın. Deyirəm ki, narahat olma, məndə hər şey qaydasındadır. Həm də indi yeri deyil. Gedək yatan gəlin yanına. Doğrudan yaxşısın. Heç dəfə deyəcəm, yaxşıyam, qaydasındadır hər şey. Mən o şeyə görə həyəcanlıyam. Narahat
olmam. Yaxşı, gedək. Silindirlərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza Şulsu ilə bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza Şovusunda. Şəfiqə, qutar da. İndi qızı da ağladasın. Eynim ay lazım. Özümdən bacarmıram. İndi Nadir gil gələcək, səni belə görməsin. Tar. Of elə qızım, deyəsən sən zək gəlir. Rəşid de. Rəşid. Nə? Nə oldu? Rəşid. Nə oldu Ofelə? Ay bala, nə oldu? Deyən görür. Alo, Rəşid. Atası nə acı? Rəşid. Qəzaya düşüb.